Vətən yolunda can verib, xalqın tarixinə qəhrəmanlıq səhifəsi yazmaqdır şəhidlik. Azərbaycanın zəfər səlnaməsində qəhrəmanlarımız sırasında 1990-cı ilin 3 sentyabrında Quba rayonunun 2-ci Müqədi kəndində anadan olan şəhid Mikayılov Rahim Qaliboğlu 27 sentyabr 2020-ci ildə başlanan vətən müharibəsinin qəhrəmanlarındandır. Şəhidlər haqqında hazırladığımız verilişlər təkcə gənc nəsil üçün qəhrəmanlıq nümunəsi deyil, həm də vətənə olan sevgi və sədaqətin bir nümunəsidir. Şəhidimiz baş leytenant Rahim Mikayılov uşaqlıq illərini doğulduğu 2-ci Müqədi kəndində keçirərək, burada vətənpərvər bir övlad kimi böyüyüb, məktəbi də həmin kənddə bitirib. Məktəbi əla qiymətlərlə bitirən Rahim, Gəncə şəhərində yerləşən Azərbaycan Texnologiya Universitetinin dövlət və bələdiyyələrin idarə edilməsi fakültəsinə daxil olur. Şəhidimiz Ali Məktəbdə oxuduğu illərdə sevilən, seçilən tələbələrdən olur. Dövlət və məktəb وَسَلَامُ عَلَى الْمُرْسَلِينَ الْحَمْدُ لِلَّهِ رَبِّ الْعَالَمِينَ آمين أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على رسولنا محمد وعلى آله وصحبه أجمعين يا رب العالمين okumuş olduğumuz Yasin-i Şeriflerden okuduğumuz İhlas Şeriflerden getirdiğimiz tekbirlerden Okuyacağımız olan Fatiha-i Şeriflerden hasıl olacağı ecrü sevabı, öncelikle Peygamberimiz iki cihan güneş Hazreti Muhammed Mustafa sallallahu aleyhi ve sellem hazretlerinin, Ehl-i Beytinin, Enbiya-i Zan ve Maşayih Sevtiram hazretlerine, Ruvat Tayyibelerine, vətənimizin, milletimizin, devletimizin uğrunda şehit olmuş bütün şehitlerimizin ruhlarına, hususen de merhum şehidimiz Rahim Qaliboğlu'nun ruhuna, Mərhum şəhidimiz Əfsan İlkin oğlunun ruhuna, mərhum şəhidimiz Cəlil Mürvət oğlunun ruhuna, mərhum şəhidimiz
Eynullah niyetullah olun ruhuna tefsir ol ya Rabbal alemin. Şehitlerimizin şehadetini öz dergah izzetinde kabul eyleyip ruhlarını şad eyleysen ya Allah. Velhamdülillahi Rabbil alemin. El Fatiha. Malik yevmiddin ya kenam. Sıratellezine namta aleyhi gayrin namta. Bugün mənə nə qədər ağır olsa da rahim haqqında danışmaq, mən onlar rahim haqqında, bütün şəhidlərimiz haqqında danışanda qürurla danışıram, fəxirlə danışıram. Onlar öz qanları bahasına tarix yazdılar. Onlar sinəsini güllə qabağına verib bütün şəhidlərimiz, bizim torpaqlarımızı düşmən tapdağından azad elədilər. Ehtiyatda olanlar. Bunlar bizim şəhid balalarımızdır. Cənnətli balalarımızdır. Onların valideynlərinə mən baş əyirəm. Onlar bizim bacımızın evladıdır, qardaşımızın evladıdır. Allah devletimizə də var olsun, cənab prezidentə can sağlığı olsun. Mən hər zaman deyərdim ki, cənnətli Heydər Əliyev, bəli, Heydər Əliyev cənnətli idi, bu balalarımız cənnətli idi. Quba cəmaatına mənim hər zaman böyük hürmətim olub. Gözəl günlərdə, xeyir işlərdə biz iştirak eləmişik. İnci bacımız sağ olsun, məni dəvət edib bura. Bura hamımızın borcumuzdur. Bütün Quba cəmaatına mən baş sağlığı verirəm. Quba cəmaatı elə bina dördən bəy nəsli olub, bəy adamlar olublar. Hər şeyin yerin bilən olub. Bax, bu balalarımızın ruhu şad olsun, bu balalarımız həmi şəhiddir, həmi cənnətlidir. Allah rəhmət eləsin. Hamımıza can sağlığı. İnci bacı çox sağ olun mənə dəvətinizə görə. Bizim Quba rayonunda 50-dən çox şəhid var. İkinci Nigədi kəndində də 4 dənə şəhidimiz var. Vətən uğrunda döyüşənlərimiz həqiqətən də çox böyük hünər göstərdilər döyüşərək. Biz də özümüzə borc bildik və bu günləri Rahimin anım günündə biz buradayıq. Vicdanımızı, yəni söz var deyirlər, vicdanın ölçüsü yoxdur. Bilmək olmaz kimdə nə qədərdir. Biz də vicdanımız rahat olması üçün bugün buradayıq, gəlmişik. Hamıya çox sağ ol deyirəm, bugün bizlə bir yerdə gələnlər var. Onlara da təşəkkür edirəm. Sağ olsunlar. Allah rəhmət eləsin bütün şəhidlərimizə. Rahimle uzun illerdir. Xidmət cəhətdən bizə qorxmazlığı, mərdliyi, cəsurluğu öyrədən iş şəxsi olubdur. Yəni, Mürov dağında iş bayraq sancan komandirimiz idi.
Bugün Rahimin anım günüdür. Danışmaq çətin olsa da danışmaq lazımdır ki, Rahim bu yolda bu peşəni özü sevdi. O bu peşəni oxumamışdı. Çək baba. Amma özü sevərək də hərbiçi oldu. Hərbini çox sevdi, vətəni qorumağı sevdi. Necə deyim, Rahim öz istəyinə belə deyərdim nail oldu. Öz arzusunu öz istəyinə çatdı. Şəhidin məqamı da ən uca məqamdır. Bütün şəhidlərimizi Allah rəhmət eləsin. Bu da Rahimin övladı, özünü görmədi amma. Rahim şəhid olandan bir ay sonra oldu. Rahimin bugün anı günüdür. Biz onunla fəxr edirik. Belə olmamalıydı, ancaq oldu. Bütün şəhidlərimizə Allah rəhmət eləsin. Rahim Cəlil bir yerdə birinci sinifdən oxuyublar. Həmişə də evimizin uşaq olub, gəlib, gedib. Bütün qardaş, öbürü üç qardaşına da dost olub Rahim. Böyük qardaşı bir yerdə, Gəncədə yaşayanda, onlar da yaşayıb. Biz Cəlildən ayrı görməmişik Rahimi. Rahim yaralananda Cəlil hər gün soruşurdu. Rahimdən nə xəbər? Qardaşlar demirdi yaralanmaq. Deyirdi, yaxşıdır Rahim, yaxşı olacaq. Nə bilim, vətənin bu ağır yükünü ancaq bu igid balalar büsürdü kürəyinə. Rahim sırf hərbiçi deyildi. Gəncə Texnologiya Universitetini qurtarmışdı. Əsgər getdi, əsgər getdi. Əvvəldən də hərbiyə meyli çox idi. Əsgər gedəndən sonra dedi ki, ata yox, mən hərbiçi olacam. Bir qısa müddət, 45 gün ərzində leytinant verdilər ona. Tağım komandiri kimi xidmətə başladı. Sonra nailiyyətləri oldu, qısa müddətdə həmlə bölüyünə komandir qoydular. Baş leytinant rütbəsi verdilər. Dəfələrlə fərqləndiyinə görə qramatalar, medalları xidmət dövründə oldu. Müharibənin də ilk günündə müharibəyə qoşuldu. Ona verilən tapşırığı layığınca yerinə yetirib şəhidlik zirvəsinə ucaldı. Onlar öz qanları bahasına, canları bahasına torpaqlarımızı azad etdilər. Vətən uğrunda canlarını qurban verdilər. Qardaşım ali təhsilini bitirdikdən sonra hərbiyə öz üzəyinə gedib, bildiyiniz kimi böyük uğurları çox olub, medalları var, sağlığında verilən medalları var, sonrasından var. Döyüşədə özü könüllü qoşulub, ilk hərbi hissənin şəhidlərindəndir, birinci şəhididir. Verilən tapşırığı uğurla vaxtında yerinə yetirib, postu alıb, məruzə edib, sonra qəhrəmancasına şəhid olub. Nəşirə 118 gün sonra tapıldı, bizə verildi. Özü sentyabr ayının 27-si hərbi hissənin ilk şəhidi olub. Ona görə də bugünə təsadüf edir. Dəfini 4 aydan sonradır. Sentyabrın 23-nə təsadüf edir, yanvarın 23-nə təsadüf edir. Mənim qardaşım idi.